COP tarixində ilk dəfə keçirilən turizm günündə turizm sektorunda təkmilləşdirilmiş iqlim fəaliyyəti üzrə nazirlərin birinci görüşü təşkil edilib. Dövlət Turizm Agentliyi və BMT Turizm Təşkilatının birgə təşkilatçılığı, BMT-nin ətraf mühit proqramının dəstəyi ilə baş tutan tədbirdə 30-a yaxın ölkədən turizm nazirləri, bu sahə üzrə məsul qurumların yüksək səviyyəli rəsmiləri və beynəlxalq təşkilatların nümayəndələri iştirak ediblər. Görüş turizmin milli iqlim strategiyalarına daha səmərəli inteqrasiyası prosesinə dəstək verməyi hədəfləyir. Tədbirdə turizm gününün turizmin qlobal iqlim gündəliyinə inteqrasiyası, Paris sazişi və dayanıqlı inkişaf məqsədləri ilə uyğunlaşdırılması istiqamətində mühüm addım olduğu vurğulanıb.